Salam əziz məsləhətçilərimiz və fabrikçilərimiz, fabriki sevənlərimiz. Deməli, mən indi sizə göstərmək istəyirəm ki, əgər biz Bakıda oturmuşuqsa və Moskvaya sifariş yerləşdirmişik, Moskva olmasın, başqa xarici dövlət olsun, biz onu Bakıda necə ödəyə bilərik? Bunun üçün biz sifarişlərimizə daxil oluruq, düşürük aşağı və həmin sifarişi seçirik. Görürsünüz, burada yazılıb, Severna Butova. Bu Rusiyadır. Rusiyaya vurduğumuz siparişdir. Burada aplativ knopkası var. Aplativ knopkasının üstünə belə basırıq. İndi biz bunu yoxlayaq. Mən birinci dəfədir bunu edirəm. Amma ideyaya görə belə olmalıdır. Peritik aplati. Burada yazıb aplata slişnama şota. Bir də var ki, aplata bankovski kartı. Biz bunu belə də eləyib hesabı doldura bilərik 1943.75 rubl ya da belə ödəyə bilərik. İndi biz hesabı dolduraq 1973.45 kartdan da ödəyək. Belə kartdan ödəyək. Gəlin kartdan ödəyək. Alınmasa bankovski kartı. Və belə. Aplatit knopkasını basaq. Və bank rekvizitlərimizi yazaq. Bank rekvizitlərini yazanda yəqin ki, bunu söndürməliyik ki, bank rekvizitlərimiz görsənməsin. Ona görə mən pauzaya basıram. İndi rekvizitləri yazdım mən bura. Bankımı görsədir. Burada knopkanı bassaq biz. Zapomnit kartu. Yəni kartı yadda saxlayacaq. Kartı yadda saxlamaq bizə lazım deyil. Çünki bilmirik. Bura elektron adresini yazırıq. Gmail.com. Və burada 1973.42 rubl ödənişimiz var. Onu ödəyirik. Aplatit knopkasını basırıq. Görək bunu Rusiya bankı götürəcəkmi, yoxsa götürməyəcəkmi? Aha, götürər görək. İnşallah ki. Baxaq görək bizdən, kartımızdan çıxacaq. Daha çıxdı. Yəni, çıxdı mənim kartımdan. Mənə mesaj gəlir. Görək gələcəkmi? Mesaj gəlməli ki, bu mən, aha, gəldi kartıma mesaj. Bunu ödəyirəm. 0888553. Bu kodu ödəyirəm və aplativ knopkasını basıram. At prozesi. Mənim kartımdan, indi görək ki, pul çıxdı mı, ya çıxmadı. Aha, mənim ne yazıldı ki? Mənim kartımdan pul çıxdı. Yəni pul çıxdı, uspeşno aplaçın zakaz və zakrıt edirəm bunu, bağlayıram. İndi bunu bir sistemdə yoxlayaq görək ki, sistemdə bu necə oldu? Mən zakazı ödədim, sistemə pul oturdu mu və oturmadı mı? Çıxmağıma çıxdı məndən pul. Şəxsi kabinətə daxil oluruq. Yoxlayaq görək zakazı mən aplaçı elədim. Pakazat zakazı girdik, daxil olduq. Və görürsünüz ki, həmin zakazın pulu ödənildi. Mənim hesabımdan pul çıxdı. Əla. Yəni, biz Azərbaycanda oturub, Rusiya sifarişimizi yerləşdirdik və pulumuzu da ödədik. Xeyirli uğurlu olsun hər işimiz. Gəl bunu indi açıqlarda da baxaq ki, doğrudan mı bizim hesabımızdan pul çıxdı və hara oturdu, zakazın pulu necə çıxdı? Bunun üçün açıqda giririk hesabatlara. Bir saniyə sred sliçnava şota. Açıqt paliçnava şota konsultanta. Buradan baxaq görək, məsələn, iyunun 1-dən bugünə qədər olan tarixdə hesabımızdan pul necə dövrəyə edib, onu da yoxlayaq. Aha, dövrəyəmizi yoxluyuruq. Burada görsünüz yazıb ki, 1943 man papalniya şota. Sberbank Rossiyski karta, bak burada görsədilir. Yəni transaksiya olur, nomer transaksiya. Bak bu hesabla buradan pul çıxıb, bu ödənilib. Çıxıb 0 rubl. Elə 1943.75 rubl yazmışam, 1943.75 rubl ora otur. Amma məndən nə qədər pul çıxılıb, indi onu da baxım. Və deyim sizə ki, məndən nə qədər pul çıxılıb. Yəni faizi bilmirəm. Mən rus pulunu hesablaya bilmirəm. Burada çıxılıb 1983.42 rubl.
Yani bunu da screen edip atacağım videoya yerleştireceğim. 83 rublun 43 rublun arasında 40 rubl fark var. 40,30 rubl bunların komisyon hakkı olur. Yani yine de çok güzeldi, çok rahatçılıktı ki biz kartla ödeniş sisteminde bize çok rahattı bu. Sağ olsun Fabri ki bizim işimizi asanlaştırır. Yani hamınıza uğurlar arzu edirəm. İşinizi asanlaştırın, işinizi sevin. Sevin ki bu işi inkişaf elətdirib böyük nəticələr əldə edə biləsiniz. Hamınıza uğurlar arzulayıram.